Nədir həyatın mənası, həyatın həqiqəti? Hərə bir fikirdir. İnsan həyatının mənasını, yəni həqiqətini tapmalıdır. İnsan üçün Allah Teala'dan bir şərtdir bu ki, insan həyatının həqiqətini tapsın. Həyatın həqiqəti, mənası deyəndə bəzən bəzi insanların ağlına fəlsəfi nəzəriyyələr, fəlsəfi düşüncələr, müxtəlif fikirlər gəlir. Ona görə də həyatın həqiqəti deyəndə insanlar bir qəribə şəkil alır. Yoxsa yox, bu məsələ çox sadə bir məsələdir. Allah deyir ki, bu məsələ sadədir və aydın bir məsələdir. İnsan cəhd edib həyatının həqiqətini tapa bilər və tapmalıdır. İnsan haqla batilin mübarizəsində öz tərəfini tapa bilmək üçün, haqqın yoxsa batilin tərəfində olduğunu bilmək üçün həyatının mənasını, həqiqətini tapmalıdır. Allah deyir ki, mən səndə bu potensialı qoymuşam. Sənə yaxşılığı da öyrətmişəm, sənə pisliyi də göstərmişəm, sənə haqqı da öyrətmişəm, batili də öyrətmişəm. İstəsən taparsan. فَأَلْهَمَهَا فُجُورَهَا وَتَقْوَاهَا. Sənə yol göstərilib, sən bilirsən həqiqəti.